Mövcud şəraitdən sui-istifadə edərək işçiləri əsassız yerə işdən çıxaran işəgötürənlərlə bağlı məsuliyyət tədbirləri görüləcək. Əmək və əhalinin sosial müdafiəsi Nazirliyi bu barədə məlumat yayıb. Məqsəd işçilərin əsassız yerə işdən çıxarılması və iqtisarın qarşısını alınmasıdır. Bildirilir ki, işəgötürənlərin karantin dövründə vətəndaşları evdən çıxararaq sərbəst hərəkət etməklərinə şərait yaratmaq məqsədi ilə müvafiq icazəni almaq üçün onlarla bağlı reallığa uyğun olmayan əmək müqaviləsi bildirişlərini sistemə daxil etdiklərinə dair şübhələr yaranıb qətlərindən sui-istifadə etməklə əslində nəticə itibari ilə karantin qaydalarının pozulmasına, pandemiyanın yayılmasının qarşısının alınması üçün aparılan işlərə mane yaradan, həmin işə götürənlərin əməllərinə hüquqi qiymət verilməsi üçün onlarla bağlı toplanmış məlumatlar hüquq mühafizə orqanlarına göndərilib.